Din gəlib demir sənə ki, mən necə deyirəm elə olacaqsan. Din sənə deyir ki, özün kimi ol. Bax bu fərq. Biz elə bilirik ki, din gəlir deyir ki, bura bax, qoy bura hər şey istəkləri qırağa. Mən nə deyəcəm elə ol. Belə deyil. Din gəlir sənə deyir ki, mənə bax, nə istəyirsən, onları gəl bir yerdə tapaq, özün ol. Gəncdə belə bir xüsusiyyət var. Bunu psixoloqlardan soruşun, müəyyən yaş dövründə deyim mən heç kəs deyən kimi olmaq istəmirəm. Atan deyir ki, mən niyə mən sən deyən kimi olmalıyam? Mən özüm kimi olmaq istəyirəm. Niyə sən məni öz istəklərimin qəlbinə salırsan? Bunu Allah verib bu ruhu gəncə. Mən sən deyən kimi olmaq istəmirəm, özüm olmaq istəyirəm. Qoy bunu anlasın ki, din də elə bunu deyir. Din deyir ki, özün ol. Qoyma sənə yalançı öz düzəltsinlər. Saxta özlərdən azad ol, elə özün ol. Özün ol. Özünü tap. Sən o gəncə dinən ki, misal üçün deyirəm, danışıq metodundan danışıram, təbliğ metodundan. Sən o gəncə dinən ki, əgər mən sənə sübut eləsəm ki, dinin dediyi bütün sözləri sən istəyirsən, sən. Dinin dediyi bütün sözləri sən istəyirsən, onda əməl eləyərsən, deyər əlbəttə. Gəl belə danışaq. Mən sənə dindən danışım. Əgər görsən ki, din sənin istəklərinə uyğundur, dinin sözlərinin hamısını sən istəyirsən, əməl elə. Əgər görsən yox, əməl eləmə, mən razı. Bax belə cəsarətlə danışmaq lazımdır. Belə çatdırmaq lazımdır.